44 günlük vətən müharibəsi Azərbaycanın şanlı qələbəsi ilə yekunlaşdı. 30 ilə yaxındır həsrət qaldığımız torpaqlar erməni tapdağından azad edildi və ölkəmizin ərazi bütövlüyü bərpa olundu. Heç bir müharibə itkisiz olmur. Əlbəttə vətən müharibəsində ölkəmizin ərazi bütövlüyü uğrunda da şəhidlərimiz oldu. Bu zəfər bizə 2783 igid Azərbaycan övladının qanı, canı bahasına başa gəldi. Bugün Azərbaycanın bütün məscidlərində, kilsələrində, sinagoglarında, bir sözlə bütün Allah evlərində şəhidlərimiz anılır, onların ruhuna dualar oxunur, o cümlədən Əjdər bəy məscidində. Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə şəfa, Ali Baş Komandana can sağlığı, Allah Teala bütün pis niyyətli ölkələrdən və ölkə başçılarından Ali Baş Komandamızı qorusun. Allah bizim əskərlərimizə can sağlığı versin. Bu zəfər bayramını, bu zəfər günlərini bizə yaşatdığı üçün bu anım günündə biz bir daha onlara təşəkkür edirik. Və fəxarət hissi ilə deyə bilərik ki, şükür Allaha, Allah bu zəfəri bizə qismət elədi, biz gözümüzdən bunları gördük. Xəyallarımızı gerçəkləşdirdi. Artıq neçə vaxtdır məscidlərimiz bağlı idi. Baxmayaraq ki, məhdudiyyət qoyulmuşdu və azan verilirdi. Amma bildiyimizə görə namazlar qılınmırdı. Amma bugün məscidlər açıldı və həmən o anın dəqiqələrində Quran-ı Kərimin ayələri ilə anın dəqiqələrindən sonra biz də şəhidlərimizi Quranın ayələri ilə yad etdik. Onların ruhuna Quran-ı Kərimin ayələrindən oxundu və ithaf olundu. Şəhidlərimizin ruhu qoy bizlərə duaçı olsun. Biz ömrümüzün sonuna qədər heç cür onların zəhmətinin haqqını verə bilmərik. Mən özüm də bir şəhid ailəsi olaraq qardaşım 1992-ci ildə Qubadlıda gedən döyüşlərdə şəhid olub Nafiyə və Əhməd və onların intiqamını biz uzun illərdir gözləyirdik və Allaha şükürlər olsun ki, onların qanı yerdə qalmadı. Hər bir şəhid bizim üçün əlbəttə dəyərlidir. Hər birisi bizim qardaşımızdır, canımız, ciyərimizdir. Və onların analarına, onların yaxınlarına, əzizlərinə, övladlarına biz səbir dilədik Allahdan ki, Allah onlara səbir versin. Ən şərəfli ölüm şəhadət ölümüdür. Yəni, şəhidlik elə bir məqamdır ki, hər insana da qismət olmur. Allah şəhidlərimizi rəhmət eləsin ki, onlar bizə əbədi qələbə və sevinc nəsib eləyiblər öz qanları ilə, öz canları ilə və ölkəmizin ərazi bütövlüyünü təmin eləyiblər, bizə əbədi sevinc yaşadıblar. Allah şəhid analarına, atalarına səbir versin və Allah qazilərimizə şəfa versin. Ölkəmizin üstündən bir daha belə bir çətinlik yeli əstirməsin Allah Teala. Qeyd edək ki, vətən müharibəsində silahlı qüvvələrimizin 2783 nəfər hərbi qulluqçusu həlak olub. Onların sırasında 103 nəfər hərbi qulluqçunun DNT analiz metodu ilə şəxsiyyətinin müəyyən edilməsi üzrə işlər davam etdirilir. 100 nəfərdən artıq hərbi qulluqçumuz isə itkin düşmüş hesab olunur. Onların tapılıb ailələrinə məlumat verilməsi üçün zəruri tədbirlər görülür. Hazırda 1245 nəfər hərbi qulluqçumuzun tibbi müəssisələrində müalicəsi davam etdirilir.